Təhsil millətin gələcəyidir. Bu gələcəyin keşiyində duran ən böyük varlıq isə müəllimdir. Müəllimin nüfuzunun, onun daşıdığı missiyanın uğuru həm də cəmiyyətin özəlliyidir. Müəllim olmaq, fədakar olmaq deməkdir. Bu elə bir peşədir ki, o hamımızın həyatında olub, var və olacaq. O elə bir varlıqdır ki, bütün zamanların mənəvi gözəlliyi, həyat üçün zəruri olan bacarıq və vərdişlərin hamısı onun dünyasında gizlənir. O bilik öyrədir, savad verir, gələcəyin şəxsiyyətini yetişdirir. Bütün dövrlərdə məqamı və sosial statusu üstün olan müəllim Azərbaycan cəmiyyətində də hər zaman nüfuzunu qoruyub saxlayıb. Onun ziyası gələcək nəsillər üçün parlaq günəşə çevrilib. Bugünkü mövzumuz elə bu məsələyə həsr olunub, müəllim peşəsinə artan marağa. Dünya qloballaşır, bir çox peşələr artıq öz əhəmiyyətini itirib, onların yerini yeniləri tutur. Lakin texnikanın insan amilini aradan götürdüyü bir vaxtda dəyərini itirməyən yeganə peşə müəllimlikdir. Dünyada hər şeyə dəyər vermək olar, lakin müəllimin əməyini, onun zəhmətini heç nə ilə qiymətləndirmək mümkün deyil. Bir çoxları müəllim hörmətinin itirilmiş ənənəyə çevrildiyini desə də, bu əsla qəbul oluna bilməz. 40 ilə yaxındır ki, doğma dilimizi və ədəbiyyatımızı tədris edən Şirvan şəhərindəki 13 saylı məktəbin müəllimi Minarə Paşayeva maraqlı yanaşması ilə diqqət çəkir. O müəllimliyi peşə yox, həyat tərzi adlandırır. Müəllim təzə başlayanda fəaliyyətə. O, işinə bir peşə kimi başlayır, bəlkə də peşə kimi yanaşır. Amma illər keçdikcə onun həyat tərzinə çevrilir müəllimlik. Bunu danmaq olmaz. Çünki müəllim adı o qədər yüksək bir addır ki, mütləşdirməsək də, o cəmiyyətdə sanki bir meyardır, bir etalondur. Müəllimin davranışı, müəllimin nitqi, müəllimin danışığı, onun ailəsi, onun övladları müəyyən mənada bir etalondur, bir nümunədir. Ona görə müəllimin böyütdüyü evladı hansısa bir yanlış yolu gedəndə o dəqiqə cəmiyyət onu qınıyır ki, buna bax, müəllim oğludur və yaxud müəllim evladıdır. Və bu mənada müəllimlik həm peşədə, həm də həyat tərzidir. Gəldiyimiz qənaətin təməlində duran əsas prinsip dövlətin bu məsələyə xüsusi yanaşma nümayiş etdirməsi ilə bağlıdır. Nəzərə alsaq ki, hər bir ölkənin gələcəyi təhsilin və elmin inkişafından keçir. O zaman dövlətin təhsilə münasibətindəki həssaslığı anlamaq o qədər də çətin deyil. Xüsusilə Prezident İlham Əliyev bu məsələdə güclü siyasi iradə nümayiş etdirir. O, 2003-cü ildə Prezident seçkiləri zamanı qara qızılı insan kapitalını çevirək şüarını irəli sürməklə, müstəqillik dövründə təhsillə bağlı həyata keçiriləcək islahatların anonsunu vermişdi. Bu, son dərəcə mürəkkəb proses idi, lakin nəzərdə tutulan prinsiplərin icrasında heç bir çətinlik olmadı. Nəticədə ölkədə mövcud məktəblərin yenidən qurulması istiqamətində iri miqyaslı layihələr icra edildi. Azərbaycanda sözün əsl mənasında məktəb boomu başladı və bu məsələ hazırda müəllim peşəsinə artan marağın təməlində duran əsas amildir. Çünki bununla onların ilk növbədə iş şəraiti yaxşılaşırdı. Halbuki Azərbaycan tarixində 10 illiklər ərzində belə bu cür hadisə baş verməmişdi. Bununla da təhsilə qayğı, onun maddi-texniki bazasının möhkəmləndirilməsi işi ümumilli səviyyəyə qaldırıldı. Ölkə üzrə təxminən 4500 məktəbin olmasını nəzərə alsaq, deməli ki, bu təhsil ocaqlarının əksəriyyəti uzun illər təmirsiz qalmışdı. Lakin onların hamısı sürətlə yenidən quruldu. Bu proses hətta ən ucqar yaşayış məskənlərində əhatə etdi. Son illərin statistikasına nəzər salsaq görərik ki, paytaxtda və bölgələrdə dövlət investisiya proqramları və prezidentin sərəncamları ilə 3200-dən çox məktəb tikilib və ya təmir olunub. Təkcə bu dərs ilində ölkədə 84 yeni məktəb inşa edilib. Məktəblərdə yaranan infrastruktur dəyişikliklər və şəraitin yaxşılaşması, xüsusilə mühitin yaxşılaşması, məktəb mühitinin yaxşılaşması birbaşa deməli müəllim nüfuzuna təsir göstərən amillərdən biridir. Müəllim hazırlığının təkmilləşdirilməsində və bu peşənin nüfuzunun artırılmasında Prezident İlham Əliyevin sərəncamı ilə 2013-cü ildə qəbul edilən Azərbaycanda təhsilin inkişafı üzrə dövlət strategiyasının xüsusi yeri var. Çünki bu strategiya sonrakı dövrdə təhsil sahəsində müsbət dinamikanın yaranmasında müstəsna əhəmiyyət daşıyır.
onun əsas mahiyyəti təhsilin məzmununun səmərəli mənimsənilməsini təmin edən yüksək nüfuzlu təhsil verənin formalaşdırılmasına yönəlir. Müəllim nüfuzunun yüksəldilməsi, onun peşəkarlıq səviyyəsinin artırılması, istedadlı insanların bu peşəyə cəlb edilməsi həmin strategiyanın əsas özəlliklərindən biridir. Düşünürəm ki, yeni nəsil müəllimin yetişməsi o informasiya cəmiyyəti üçün, yaşadığımız cəmiyyət üçün olduqca əhəmiyyətlidir. Çünki müəllim təkcə özünün fənnini tədris etmir, müəllim həm də tərbiyə edir. Məktəblər həm də tərbiyə müəssisələridir. Buna görə də imtahan vasitəsilə ən yaxşı seçilmiş müəllimlər həm də məktəbdə tərbiyə prosesini qurmalıdırlar, uşaqları zərərli informasiyalardan qorumalıdırlar, öz fənlərini yüksək səviyyədə tədris etməlidirlər. Müəllimliyə gələn insan düşünməlidir ki, o fədakar olmalıdır. Onun fəaliyyəti evdə də davam edir. O gedir evdə növbəti dərsə hazırlaşmalıdır, proqramına baxmalıdır, icmalını yazmalıdır, yeni materiallar əldə etməlidir. Yəni müəllimliyin digər sənətlərdən və peşələrdən fərqi ondadır ki, onun fəaliyyəti iş yeri ilə məhdudlaşmır. Müəllimlərin bilik və bacarıqlarının diaqnostik qiymətləndirilməsi də bu məsələdə xüsusi önəmə malikdir. Çünki indi dərsin mövzusu yox, onun çatdırılma üsulu və mühiti önəmlidir. Dərsi maraqlı edən təkcə mövzunun bütün təfsilatı ilə çatdırılması deyil, onun hansı üsul və metodologiya ilə ötürülmək keyfiyyətidir. Bu baxımdan mütəmadi olaraq müəllimlərin biliyinin istər diaqnostik, istərsə də funksional qiymətləndirilməsi birbaşa təhsilin keyfiyyətinə təsir göstərən mühüm amildir. Təhsilin keyfiyyət göstəricilərinin daha da yaxşılaşdırılmasına xidmət edən bu proses nəticəsində ölkə üzrə 150 mindən çox müəllimin diaqnostik qiymətləndirilməsi artıq başa çatıb. Diaqnostik qiymətləndirilmənin aparılmasının müsbət tərəfləri çoxdur. Haradasa elə 30 ilin, 40 ilin müəllimi də öz imkanlarına bir də döndü, yenidən baxdı ki, mən bugünkü təhsilin tələblərinə hansı səviyyədə cavab verə bilirəm? Diaqnostik qiymətləndirmə nəticəsində müəllimlərin əmək haqqısı qalxmaq məsələsi oldu, eyni zamanda dərs yükü artmaq məsələsi oldu. Amma bununla bərabər mümtəhsil məsələlərində pedaqoji heyət arasında bir rəqabət mühiti yaratdı. Amma ən ciddi məsələ isə müəllimlər öz üzərində çalışmağa başladılar. Öz biliklərini, bacarıqlarını təkmilləşdirdilər. Prezident İlham Əliyev 2015-ci ilin yanvarında dövlət ümumi təhsil müəssisələrində çalışan bilik və bacarıqlarının diaqnostik qiymətləndirilməsi aparılan müəllimlərin dərs yükünün və əmək haqqının artırılması haqqında sərəncam imzaladı. Elə diaqnostik qiymətləndirmənin əsas təsiri özünü müəllimlərin sosial vəziyyətinin daha da yaxşılaşdırılmasında göstərdi. Dövlət başçısının müvafiq sərəncamına əsasən onların aylıq vəzifə maaşları 2019-cu il sentyabrın 1-dən orta hesabla 20% artırılıb və beləliklə orta aylıq əmək haqqı 600 manata çatıb. Bu dəyişiklikdən sonra aylıq əmək haqqı 1000 manatdan çox olan müəllimlərin sayı təxminən 5000 nəfər təşkil edir. Artıq müəllimlik rəqabətli bir peşəyə çevrilib. Müəllimlərin işə qəbulu ilə bağlı keçirilən imtahanlarda yüksək nəticə göstərənlərinin sayının getdikcə artması məhz bu amildən qaynaqlanır. Bu məsələ həm də müəllim hazırlığı sistemində əsaslı dönüşün yarandığını, yüksək peşəkarlığa malik müəllimlərin hazırlanmasında və məktəblərə cəlb olunmasında ciddi nəticələrin qazanıldığını nümayiş etdirir. Təkcə bu il 55 min nəfər müəllim olmaq üçün qeydiyyatdan keçib. Bu, əvvəlki illərə nisbətən 3 dəfədən çox artım deməkdir. Bu, həm də mövcud prosesin obyektiv və şəffaf keçirilməsinə olan ehtimaddan xəbər verir. Bütün namizədlərdə artıq tam şəkildə fikir formalaşıb ki, mütəhsil müəssisələrinə işə qəbul üçün müəllimə işə qəbul üzrə müsabiqədə iştirak etmək lazımdır. Və burada ən ciddi faktorlardan biri nədir? İnsanlarda prosesin təşkilinə olan etibar, ehtimad əmsalı da kifayət qədər yüksəkdir. Ötən tədris ilində 10 minədək müəllim işə qəbul olunub. Vakant yerlərin 100% tutulması təmin edilib. Paytaxtın 83 sayılı məktəbində ibtidai sinif müəllimi işləyən Aysel Məmmədova işə qəbulda ən yüksək nəticə göstərib. 58 bal topluyor. Dövlət Universitetində təhsil almışam, dövlət məktəbində işləyirəm. Çalışıram ki, bu etimadı doğruldum, vətənpərvər gənclər yetişdirim. Çünki uşaqların təhsili, şəxsiyyətin formalaşması ibtidai sinifdən başlayır. 6 sayılı məktəbin kimya müəllimi Azər Əliyev isə deyir ki, insan istədiyinə o zaman nail olur ki, o getdiyi yolun ciddiyyətini anlayır. Qarşıma hədəf qoymuşdum və bu hədəfimə də çatdım. İnanıram ki, hər bir müəllim öz qarşısına hansı hədəfi qoysa, o hədəflərinə çata bilər.
Qəbələ rayonunun Tüntür kəndindən olan ibtidai sinif müəllimi Könül Hacıyeva da müəllimlərin işə qəbulunda yüksək bal toplayıb. O işləmək üçün başqa yaxın rayonlara da gedə bilərdi, amma o Cocuq Mərcanlını seçib. Xalqımızın mübarizlik simvolu olan bu kənd onu da öz sehrinə salıb. Bura yazmağımda əsas səbəb burada müəllimə ehtiyacın çox olması oldu. Ən çox buna görə həm də mən bir vətəndaş kimi özümə borc bildim ki, çox yerə əslində bu balım mənim çatırdı. Ancaq özümə borc bildim ki, bir vətəndaş kimi gəlin buranı yazın. Özümə düşən öhdəliyi istədim ki, öz borcumu yerinə yetirim, məhz burada yerinə yetirim. Bununla da son 5 ildə məktəblərin müəllim tərkibi keyfiyyət baxımından yaxşılaşıb. 20 mindən çox gənc müəllim işə qəbul olunub. Bu da məktəblərin kadr təminatı baxımından olduqca mühüm məsələdir. Bu sistemdəki pedagoji heyətin yenilənməsi deməkdir. Və elə bu ili götürsək, bu il ərzində keçirmiş müsabiqə nəticəsində 3260 nəfər müddətsiz əsaslarla işə qəbul edilmişdir. Daha sonra isə müddətli işə qəbul prosesi zamanı, yəni bildiyimiz kimi bu il və ötən il müddətli əsaslarla işə qəbul da mərkəzləşdirilib. Artıq Respublikanın istənilən bölgəsində yerləşən ümumi təhsil müəssisələrinin işə qəbul müddətli əsaslarla mərkəzləşmiş qaydada həyata keçirilir və müddətli işə qəbul zamanı da bu il 2040 nəfər uğur qazanmışdır. Azərbaycanda müəllimliyə olan hörmət son illərdə bu peşəni özünə həyat almağını seçənlərin dinamikasında da görülür. 2018-ci ildə 500 və daha artıq bal toplayan məzunlar arasında müəllimlik ixtisasını seçənlərin sayı 2090 nəfər olub. Bu, 2013-cü ilə nisbətən 2,3 dəfə, ötən ilə müqayisədə isə 53,6% artım deməkdir. Qəbul imtihanlarında 572 bal toplayaraq Azərbaycan Dövlət Pedagoji Universitetinin İbtidai Sinif Fakültəsinə qəbul olmuşam. İlk olaraq kodlaşdırmada Pedagoji Universiteti yazdım ilk yerə və burada qəbul oldum. Çünki bu mənim arzum olub, uşaqlıqdan müəllim olmağı arzulamışam. 2014-2015-ci tədris ilində Azərbaycan Dövlət Pedagoji Universitetinə qəbul olmuş tələbələrdən cəmi 20 nəfəri 500-dən çox bal topladığı halda, ötən ilki tədris ilində 273 nəfər, bu il isə 566 nəfər yüksək nəticə göstərib. Bu da 5 ildə təxminən 27 dəfə, bir il ərzində isə 2 dəfə artım deməkdir. Bu illəri Pedagoji Universitetdə qəbul olmuşam, 539 bal yığmışam. Əslində, uşaqlarla işləmək özümə maraqlı gəlirdi. Yəni, buna görə sevə-sevə seçdim yəni. Həm valideynlərim də istədi, həm tələbat olduğu üçün yəni sevərək seçdim və heç də peşman deyiləm. Son illərdə bu peşəyə gələnlərin sayının artması bu həm də dövlətin diqqəti və qayğısı ilə bağlıdır. Çünki balın, qəbul balının yüksəldilməsi, verilən təqaüdün müəyyən qədər artıq olması və cəmiyyətdə müəllimin nüfuzunun artması onu göstərir ki, yəni abituriyentlər bu sahəyə meyil göstərirlər, can atırlar və onların sayı artmaqdadır. Abituriyentlərin pedagoji ixtisaslara marağının artmasının müsbət təsiri özünü digər məsələlərdə də göstərir. Məsələn, indi ucqar yaşayış məskənlərində müəllim işləmək istəyənlər sarıdan problem yoxdur. Mövzu ilə bağlı araşdırma apararkən biz ölkəmizin ən ucqar yaşayış məskənlərindən birində Quba rayonunun Xınalıq kəndində iki gənc müəllimin çalışdığını öyrəndik. Əslən, Oğuz rayonundan olan Sevinç Azəri müəllimlərin işə qəbul imtihanında fərqlənsə belə, işləmək üçün Ucqar Dağ kəndini seçib. Şəhər məktəblərində yəni kifayət qədər müəllim var, uşaqların ehtiyacı yoxdur, amma kənd məktəblərindəki uşaqların müəllimlərə daha çox ehtiyacı var. Ona görə də arzum istəyim kənd məktəbində şagirdlərə öz fənnimi tədris eləmək idi və bu arzuma da çatdım. Artıq 3-cü ildir Xınalıqda uşaqlara riyaziyyat fənnini tədris edirəm. Şəki rayonundan olan Turan Bəkirova da heç tərəddüd etmədən Xınalıqı seçib. Əslində, bu gənc müəllimlərin fədakarlığı bir nümunədir. Onların bu addımı öz peşələrinə, daşıdıqları missiyaya olan hörmətdən, inamdan qaynaqlanır. Müəllimliyin məqsədi nədir? Məqsəd öyrətməkdir. Qarşında, yəni öyrətmək dayanırsa, mənə görə fərqi yoxdur, yəni ucqarda kəndləri oldu, ya şəhər mərkəzi oldu. Əslində, insan öz ixtisasını, öz fənnini sevəndən sonra, yəni öz peşəsini sevəndən sonra məncədə çətinlik olmaz. Ona görə, sırf sevərək də mən bura gəlmişəm.
Təbii ki, gənc müəllimləri ucqar kənd məktəblərinə aparan səbəblər arasında hökumətin onlara verdiyi dəstək də var. Bunun üçün müxtəlif stimullaşdırıcı tədbirlər tətbiq edilib. Ümumilikdə 10 mindən çox müəllim bu tədbirlərdən faydalanıb. Bununla da ucqar kənd məktəblərinin kadr təminatı demək olar ki, öz həllini tapıb. Bütün bunlar cəmiyyətdə işə qəbulun şəffaflığına və obyektivliyinə dərin inam formalaşdırıb. Ən ciddi məsələlərdən biri nədir? Proseslərin şəffaflığının və obyektivliyinin daha da gücləndirilməsi üçün ictimai nəzarət imkanları da nazirlik tərəfindən genişləndirilir. Yəni, vətəndaşlar üçün qaranlıq qalan bir məsələ çalışılır ki, olmasın. Deməli, dövlətin müəllim peşəsinin ictimaiyyət arasında daha da populyarlaşdırılması, müəllim nüfuzunun artırılması ilə bağlı gördüyü işlər göz qabağındadır. Əsas məsələlərdən biri də cəmiyyətin bu məsələyə münasibətidir. Əgər təhsildə müəllim, şagird, valideyn üçlüyünün aparıcı qüvvə olmasını nəzərə alsaq, o zaman müəllim nüfuzunun artmasında və bu peşənin aliliyinin qorunub saxlanmasında cəmiyyətin üzərinə böyük öhdəlik düşür. Çünki bugünün müəlliminin fəaliyyəti, onun bacarıqları və peşəkarlığı şagirdlə qarşılıqlı və sıx əməkdaşlıqda özünü göstərir. Müasir təhsilin həm də innovativ metodlar üzərində qurulduğunu nəzərə alaraq deyə bilərik ki, burada əsas məsuliyyət müəllimin üzərindədir. Amma bununla yanaşı şagird və onun valideyni də eyni məsuliyyəti bölüşür. Əvvəlki illərdə şagird daha çox müəllimin işidirdi. Evdə valideyn deyəndə ki, ay oğlum, ay qızım, gəl bunu belə yazaq, gəl bunu belə elə, deyirdi ki, yox, müəllimin belə deyib. Yəni, uzun illər biz belə görmüşük. Bugün biraz dünya dəyişib, biraz imkanlar genişlənib, sosial şəbəkələr, internet şəbəkələri, yəni ayrı-ayrı saytlar, bütün bunlar hamısı şagirdin gözünün qabağındadır, əlinin altındadır. İstədiyi məsələni o internet, sosial şəbəkələrdən öyrənə bilir, istədiyi suala cavab ala bilir. Onu, o mənada müəyyən qədər müəllim özü də adiləşib şagirdin gözünün önündə. Amma mən yenə də düşünürəm ki, yaxşı müəllim yenə yaxşı müəllimdir. Əsr müəllim yenə əsr müəllimdir. Nə olursa olsun, necə ki internet resursları kitabları əvəz eləmədi, o sosial şəbəkələr də müəllimləri əvəz eləməyəcək. Müəllimlər şagirddəki keyfiyyətləri üzə çıxarmaqda əsas qüvvədir və bunu müəllim qədər mükəmməl həyata keçirəcək başqa heç kim yoxdur. Müəllim təkcə biliyini yox, ömrünü də şagirdləri arasında paylayır. Həm də müasir anlamda yalnız öyrətmir, eyni zamanda yetişdirir, tərbiyə edir, formalaşdırır və hər bir gənci xalqa, cəmiyyətə təqdim edir. Bütün bunlar da təbii ki, həm müəllimlik peşəsinin cazibədarlığını artırır, həm də müəllim olmaq missiyasının yeni üfüqlərini açır. Müəllimin nüfuzu cəmiyyət tərəfindən qorunmaqla yanaşı, həm də özündən asılıdır. Müəllim özünü və öz xarakterini qorumalıdır, müəllim öz peşəsinə hörmət etməlidir, müəllim valideynlərlə, şagirdlərlə yüksək səviyyədə ünsiyyət qurmalıdır, o səviyyədə ünsiyyət qurmalıdır ki, bu nümunəvi xarakter daşısın. Müəllim peşə fəaliyyətində dövlət siyasətinin həyata keçirilməsinə töhfə verməlidir. Bununla yanaşı, şagirdlərin təhsil proqramlarını mənimsəlməsinə, onların vətənpərvərlik, azərbaycançılıq ruhunda tərbiyə olunmasına nail olmalıdır. İndi müəllim şəxsiyyətini nümunəyə çevirəcək bir sıra komponentlər var ki, onları heç bir halda kənarda qoymaq olmaz. Məsələn, innovasiya və yeni tədris texnologiyalarını bilmək, yenilikçi olmaq, şagirdlərin intellektual, emosional, mənəvi inkişafı üçün məsuliyyət daşımaq, milli və bəşəri dəyərləri aşılamaq, pedaqoji etika və əxlaq normalarına riayət etmək. Müəllimin ictimai dəyərini, onun cəmiyyətdəki nüfuzunu daha da artırmağın əsas yolları bir çox hallarda məhz bu prinsiplərin yerinə yetirilməsindən keçir. Bütün bunlarla yanaşı mən düşünürəm ki, hələ görüləsi işlər çoxdur. Yəni, müəllim nüfuzunun daha da yüksəlməsi üçün bir sıra sosial addımlar atmaq lazımdır. Müəllimlərin sosial vəziyyətinin yaxşılaşdırılması istiqamətində. Mən düşünürəm ki, dəyişən dünyaya uyğun olaraq yenə də əmək haqqı sabit olaraq qalmamalıdır. Və bütün bunlar bir mənalı olaraq müəllimlərdə keçdikləri dərslərə motivasiyanı gücləndirə bilər. Müəllim şagirdlərin şərəf və ləyaqətinə hörmətlə yanaşmalıdır. Obyektiv və qərəzsiz olmaq onun prinsipləri arasında ön sırada gəlməlidir. Məhz belə olarsa biz cəmiyyətdə bir sıra hallarda müəllimə yönələn radikal münasibətlərin azaldığını da görəcəyik. Amma nəyin baş verməsindən asılı olmayaraq, müəllimlərin bu cür hallarla qarşılaşması yol verilməsidir. Axı müəllim həm də ziyalılıq nümunəsidir.
Təhsil eksperti Etibar Əliyev deyir ki, Təhsil Nazirliyi yanında yaradılan İctimai Şuranın əsas vəzifələrindən biri də məhz bu məsələni diqqətdə saxlamaqdır. Məktəblərdəki normal mühitin yaradılması üçün valideyn, müəllim, məktəb rəhbərliyi, müəllim, məktəb rəhbərliyi, şagird arasındakı münasibətlərin inkişafında əlbəttə ki, mən düşünürəm ki, Şura öz sözünü demiş olacaq və bu bir mənalı şəkildə cəmiyyətlə Təhsil Nazirliyinin əlaqələndirici funksiyasını yerinə yetirəcək. Cəmiyyət inkişaf etdikcə, müəllim-şagird münasibətləri və müəllim obrazının şəkli bizi yenidən düşündürür. Müəllim necə şəxsiyyət formalaşdırmalıdır? O təkcə bilik verməklə, hazır resepti yazıb şagirdin yaddaşını ötürməklə kifayətlənməlidir, yoxsa... Yəqin ki, müəllim daha çox düşünməyə öyrətməlidir. Çünki həyatda elə situasiyalar olur ki, orada konkret bilik və hazır düstur köməyə çatmır. Bu zaman situasiyanın təsiri altında dünənin şagirdi doğru qərarı vermək bacarığında olmalıdır. Elə müasir Azərbaycan təhsilinin məqsədi də budur və bu məqsədi yalnız müəllim və onun nüfuzu formalaşdırır. Hamı ali təhsilli ola bilməz. Hamı gözəl cərrah ola bilməz, gözəl müəllim ola bilməz. Birinci növbədə müəllimin vəzifəsi yaxşı insan yetirməkdir. Bugün məsələn ən çox bəyəndiyim məsələlərdən biri müəllim-şagird münasibətlərinin çox anlayışlı olmasıdır. Yəni şagirdlər ürəklərindən keçəni, düşündüklərini, problemlərini çox rahat şəkildə gəlib müəllimlə bölüşür. Azərbaycanın yeni təhsil fəlsəfəsinin əsas üsullarından biri müəllim şəxsiyyəti üzərində qurulub. Müəllim peşəsinin ictimai nüfuzunun artırılması, onun yüksək maddi və mənəvi stimullaşdırılması, pedaqoji təhsilə istedadlı gənclərin cəlb olunması, bütün bunlar ölkəmizdə təhsil islahatlarının uğurla həyata keçirilməsi üçün ən vacib amillərdir. Aristotelin gözəl bir fikri var. O deyirdi ki, uşaqlar üçün onlara tərbiyə verən müəllimlər dünyaya gəlmələri üçün borclu olduqları valideynlərindən daha hörmətlidir. Biri yalnız həyat verir, digəri gözəl həyat bəxş edir. Bu fikirdə təkcə müəllimə hörməti yox, həm də təhsilin nə qədər önəmli faktor olduğu aydın əks olunub. Digər tərəfdən müəllim nüfuzunun, onun missiyasının əslində bəşərə olmasına dair təksib olunmaz reallıqla qarşılaşırıq. Cəmiyyətdə tərəqqini təmin edən əsas qüvvə müəllimdir. O təhsilə, insan tərbiyəsinə cavabdehlik daşımaqla şərəfli, həm də məsuliyyətli yükün altına girir. Azərbaycan müəllimi də bugün ölkədə həyata keçirilən təhsil islahatlarının önündə gedir. Onun aparıcı qüvvəsini təşkil edir. O bilir ki, təhsil üçün yaradılan ən yaxşı şərait, ən mükəmməl maddi-texniki baza, ən müasir texnologiya və təlim üsulları yalnız öz işinin ustası olan, yüksək intellektə innovativ düşüncə tərzinə yələnmiş müəllim olduqda səmərəli ola bilər. Müəllim günü bizim bir cəmiyyət olaraq onlara təşəkkür etmək üçün bir fürsətdir. Beləliklə, bugün bizim müəllimlərin günüdür. Bayramınız mübarək, əziz müəllimlər.